Hoş gördük aziz birinciler. Ekranda kimlerin şekillerini görürsünüz? Aferin nağıl kahramanlarına. İnanıram ki her biriniz nağılları sevirsiniz. Uşaklar, nağılları sevirsinizsə, onda mən sizə şekiller göstereyim. Şekiller hansı nağıllardandır? Gəlin tapaq. Elədir. Sevimli sizin turp nağılınız. Düzdür, kırmızı papağ nağılı. Qoğal nağılı, elədir. Uşaqlar, mən inanıram ki, siz nağıl qəhrəmanlarını cizgi filmlərdə görəndə çox həvəslə oturub baxırsınız. Uşaqlar, bəlkə bir sizin sevimli cizgi filmindən balaca bir hissəyə baxaq. Mən bilmək istəyirəm, sizin əhvalınız necə dəyişəcək? Buyurun, baxın. Qara qız, hara gedirsən belə? bura bax, qara özünsən. Mən saçı sura ay xanımam, donu dara ay xanımam. Yaxşı, ay xanım, hara gedirsən belə? Çərə gedirəm, çürə gedirəm. Sənə nə var hara gedirəm? Özümə dost axtarıram. Dost axtarırsan, mən hazır. İşte, birden acıqlandırsam səni, nəylə vurarsan məni? Siz buna baxın ha, bunun dostluğuna baxın. Uşaqlar, baxdığınız hissə Tıq-tıq xanım nağılından idi. Yəqin ki, hər birinizə tanışdır. Mən inanıram ki, hər birinizin üzündə təbəssüm yaranıb, əhvalınız çox yüksəlib. Uşaqlar, bəs kitab oxuyanda necə? Onda da sevinirsiniz, əhvalınız yüksəlir. Mənə elə gəlir ki, sevinirsiniz. Əziz balalar, bizim bugünkü dərsimiz kitabınızın 54-cü və 55-ci səhifələridir. A tapşırığında mətn verilib. Mətni oxuyun, şəkillərə baxın. Ayının hansı dostlarının adı çəkilmir? Uşaqlar, mətni əvvəlcə mən oxuyacağım. Sonra siz tapşırıqda verilən suala cavab verəcəksiniz. Ayı və dostları. Heyvanlar səhər idmanı edirdilər. Təkcə ayı yuxudan durmaq istəmirdi. Bir gün belə, iki gün belə. Dostları onu danlayırdılar. Belə olmaz, günü gündən tənbəlləşirsən. Bir gün meşədə yanğın baş verdi. Heyvanlar qaçmağa başladılar. Ayı da yaman qorxmuşdu, amma sürətlə qaça bilmirdi. Dostları onu çayın kənarına gətirdilər. Meşə kralı şir dedi. Bu sənə dərs olsun. İdmanla məşğul olsaydın, cəld, çevik olardın. Özünü də, dostlarını da təhlükəyə atmazdın. Uşaqlar, nağıl xoşunuza gəldi? Fikir verdisə, nağılı mən oxuyanda, nağılda iştirak edən obrazların hiss-həyəcanını sizə çatdırmaq istədim. Siz də nağıl oxuyanda çalışın ki, orada iştirak edən obrazların sözlərini oxuyanda onlara uyğun tərzdə oxuyasınız. Əziz balalar, yəqin ki, mətindən belə başa düşdünüz ki, tənbəl olmaq olmaz. Fikir verdiniz, meşə kralı şirdə ayını tənbih elədi. Dedi ki, sənin bu tənbəlliyin özünü də, dostlarını da təhlükəyə atardı. Uşaqlar, indi mətndə verilən suala cavab verin. Mətndə ayının hansı dostlarının adı çəkilmirdi? Elədir, mətndə ayının tülkü, canavar və doğuşanın adı çəkilmirdi. Əziz balalar, mətndə eşitdiyiniz yeni sözləri söz xəzinəsi göşəmizin söz boxçası sandığına yerləşdirək. Cəld, cəld tez deməkdir. Kral,
Kral, padşah, şah deməkdir. Çevik yəqin ki bilirsiniz, sürətli deməkdir. Dərs olmaq, ibrət olmaq, yəni bir hadisədən nəticə çıxartmaq deməkdir. Əziz balalar, bir tapşırığında deyilir, hansı təsvir mətnə aiddir? Biz bu tapşırığı yerinə getirmək üçün mətində hansı obrazlar iştirak edirdi yadınıza salmalıyıq? Gəlin baxaq, verilən üç şəkildən hansı təsvir mətnə aiddir? Elədir, ikinci şəkil. Çünki ikinci şəkildə dovşan və ayı var idi və həmin şəkil mətnə aiddir. Uşaqlar, alleqorik əsərlərdə əsas fikir şəxsləndirilmiş bir obraz vasitəsilə çatdırılır. Siz fikir verirsinizsə, bizim son günlər keçdiyimiz mövzularda hər hansı heyvanlar danışır, yaxud cansız əşya danışır. Baxın, belə əsərlər elə alleqorik əsərlərdir. Bu əsərlərdə əsas fikir cansız əşyalar, heyvanlar, quşlar vasitəsilə sizlərə çatdırılır. Hadisələrin iştirakçıları obraz adlanır. Bizim bugünkü oxuduğumuz mətndə obrazlar kimlər idi? Ayı, şir, tülkü və burada təsvir olunmayanlar da hansılar var idi? Elədir, canavar, dovşan, bunlar obraz idi. Uşaqlar, əsas hadisələr bu obrazlardan birinin üzərində cəmləşir. Həmin obraz baş qəhrəman adlanır. Obrazlarında, baş qəhrəmanın da müəyyən bir xarakteri olur. Biz nağılda gördük ki, ayı tənbəldir. Deməli, ayının xarakterində biz tənbəl sözünü işlədə bilərik. Fikir verdinizsə, mən obrazlara sual verəndə kim dedim? Bəli, uşaqlar, belə əsərlərdə obrazlar kim sualına cavab verir və obrazların adı böyük hərflə yazılır. İnanıram ki, bu danışdıqlarımı yadda saxlaya biləcəksiniz. C tapşırığına keçək. Ayın və dostların mətninə aid cümlələri oxuyun. Hərəkətlər hansı obrazlara aiddir? Siz artıq obrazları bildiniz. Gəlin cümlələri oxuyaq. Hər səhər idman edirlər. Hansı obrazlara aid idi? Elədir, ayının dostlarına aid idi. Tənbəllik edir, bütün günü yatır. Düzdür, bu ayıdır. Hamını təhlükəyə atdığı üçün ayını danlayır. Elədir, bu da şir idi. Uşaqlar, iş dəftərinizin 39-cu səhifəsini açın, A tapşırığını yerinə yetirək. A tapşırığında deyilir, ayı və dostları nağılındakı obrazlarla onların xarakterlərini uyğunlaşdır. Verilmiş cümlələrlə fikrini əsaslandır. Uşaqlar, fikir verin, səhifənin sol tərəfində obrazların şəkli verilib. Orta hissədə xarakteri bildirən sözlər verilib, sonuncu hissədə isə bu xarakteri izah edən cümlələr verilib. Uşaqlar, ayının xarakteri elədir, tənbəldir. Ayının şəkli ilə tənbəl sözünü birləşdirin. Növbəti sütunda bütün günü yatır. Tənbəl sözü ilə bütün günü yatır. Birləşdirin. Deməli, bu sözü bu cümlə izah edir. Ayının dostları. Ortada qalıb iki söz. Müdrik və xeyirxah. Uşaqlar, bəlkə bu sözlər sizə çətindir. Mən izah edeyim, yadınızda saxlayın. Müdrik çox ağıllı, dünya görüşlü deməkdir. Xeyirxah isə başqalarının yaxşılığını istəyən, başqalarına kömək edən deməkdir. Ayının dostları xarakterdə necə idi? Elədir, xeyirxah idi. Dostlarının şəkli ilə xeyirxah sözünü birləşdirin. Xeyirxah olduğunu biz mətindən hardan bildik? Onlar ayını təhlükədə qoymadılar, ayını da xilas etdilər. Bu, ayının dostlarının xarakterdə xeyirxah olduğunu göstərdi.
Meşe kralı şiir elədir, müdrik idi, çox ağıllıydı. Birləşdirək, müdrik sözünü izah edir, ağıllı məsləhət verir cümləsi. Müdrik sözü ilə də ağıllı məsləhət verir cümləsini birləşdirin. Uşaqlar, çi tapşırığına keçək. Mətindəki hadisələrin ardıcıllığını müəyyənləşdirin. Əziz balalar, belə tapşırıqlar artıq sizə dəfələrlə rast olub. Siz mətni oxuyub anladınızsa, bu ardıcıllığı düzgün yerinə yetirə biləcəksiniz. Gəlin əvvəlcə cümlələri oxuyaq. Yanğın vaxtı ayı çətin vəziyyətə düşdü. Ayı çox yatırdı. Heyvanlar idman edirdi. Meşə kralı şir onu danladı. Birinci cümlə hansı olacaq? Elədir, heyvanlar idman edirdi. İkinci cümlə, ayı çox yatırdı. Üçüncü cümlə, yanğın vaxtı ayı çətin vəziyyətə düşdü. Və sonuncu cümlə, meşə kralı şir onu danladı. Afərin əziz balalar. Uşaqlar, biz bu günləri böyük, kiçik, F hərfinin əl yazısını öyrənəcəyik. Siz kitabda hüsnxətt hissəsində verilən sözləri dəftərinizə köçürərsiniz, F hərfinin iştirak etdiyi sözlərdə birləşmə xəttinə fikir verərsiniz. İnanıram ki, siz də hüsnxətt hissəsində göstərildiyi kimi çox səliqəli yazacaqsınız. İndi isə əvvəlcə mən yazı taxtasında böyük, kiçik, F hərfini yazın, siz baxın, sonra iş dəftərində bu işi yerinə yetirin. Qələmlərinizi götürün. Uşaqlar, əvvəlcə böyük F hərfini yazıram. Yazarkən maliliyi gözləyin. Yazarkən hərflər arasında məsafəyə fikir verin. İndi isə kiçik F hərfini yazıram. İnanıram ki, siz dəftərinizdə səliqəli və düzgün yazacaqsınız. Əziz balalar, şəkildə uşaqlar görürsünüz ki, maska taxıblar. Nə üçün? Çünki hal-hazırda pandemiya dövrü ilə bağlı olaraq hamımız evlərdəyik. Uşaqlar, siz də çölə çıxarkən mütləq maska taxın. Bayırda olarkən mütləq ara məsafəsini gözləyin. Evə gələrkən mütləq əllərinizi su və sabun ilə yuyun. Çalışın ki, bugünkü dövrün ən böyük virusu olan koronavirus sizə nüfuz etməsin. Sizə nüfuz etməməklə siz özünüzü, ailənizi, əzizlərinizi qoruyacaqsınız. Sağ olun, növbəti dərsimizdə görüşənə qədər. Salam dostlar, riyaziyyat dərsimiz başladı. Dərsimizin bugünkü mövzusu ədəd oxu üzərində çıxma mövzusunun davamıdır. Ötən dərsdə biz sizinlə ədəd oxu üzərində geri sayaraq fərqi tapmağı öyrəndik. Bugünkü dərsimizdə də öyrəndiyimiz bilikləri bir qədər də möhkəmləndirəcəyik. Tapşırıq 4-də diqqət yetirək. Azalan, çıxılan və fərqi müəyyən edin. Uyğun misalları yazın. A bəndində verilən ədəd oxuna diqqət yetirək. Gördüyünüz kimi bizə verilən ilk təsvirdə ədəd oxunun üzərində 5 ədədi qeyd olunub və 2 addım geri sayılıb. Gəlin biz buna uyğun misalları yazmağa çalışaq. İlk təsvirə uyğun misala baxaq. 5-dən 2 addım geri saymalıyıq. Deməli, misalımız necə olacaq? Bəli, 5 çıxılsın 2. Fərqi müəyyən edək, 5-dən 2 addım geri sayaq. 4, 3. Deməli, fərq də 3-ə bərabər olacaq. Növbəti bəndə baxaq. Verilmiş ədəd oxunun üzərində 9 ədədi qeyd olunub və 5 addım geri sayılıb. Deməli, misalımız necə olacaq?
9 çıxılsın 5. İndi isə gəlin fərqi tapmaq üçün 9-dan 5 addım geri sayaq. 8, 7, 6, 5 və 4. Deməli, 9 çıxılsın 5 misalında fərq 4-ə bərabərdir. Sonuncu bəndə baxaq. Ədəd oxun üzərində 3 qeyd olunub və 3 addım geri sayılıb. Deməli, misalımız olacaq 3 çıxılsın 3. İndi isə ədəd oxu üzərində geri sayaraq 3 çıxılsın 3 misalında fərqi tapaq. 2, 1, 0. Deməli, 3 çıxılsın 3 bərabərdir 0-a. Tapşırıq 5. Hər suala cavab verdikdən sonra uyğun misalı yazın. Suallara cavab vermək üçün bizə ədəd oxu və onun üzərində müəyyən obyektlər təsvir olunub. Obyektlərə diqqətlə baxaq, hansı obyektin neçənin üzərində olduğuna nəzər yetirək. İndi isə suallara cavab verməyə çalışaq. Maşın 5 vahid geri gedərsə, nəyin yanına çatar? Maşının olduğu yerə baxaq, 10 ədədinin üzərindədir. İndi isə 5 addım geri sayaq. 1, 2, 3, 4 və 5. Maşın nəyin yanına çatdı? Doğrudur, maşın zavodun yanına çatdı. İndi isə misalı düşünək. Misalla bunu necə yaza bilərik? Maşın 10 ədədinin üzərindədir. 5 addım geri gedərsə, deməli misalımız olacaq. 10 çıxılsın 5. Neçənin üzərinə çatdı? 5-in. Deməli, fərq 5-ə bərabərdir. İkinci bəndə baxaq. Maşın 3 vahid geri gedərsə, nəyin yanına çatar? Gəlin, maşının yolunu təsvir edək. 1, 2, 3. Maşın nəyin yanına çatdı? Ağacın. İndi isə misalını yazaq. Maşın 10 ədədinin üzərindədir və 3 addım geri gedir. Misalımız 10 çıxılsın 3 bərabərdir. Fərq maşının çatdığı yer, yəni 7 ədədinin üzəri olduğu üçün fərq 7-yə bərabər olacaq. Növbəti bəndi oxuyaq. Maşın 9 vahid geri gedərsə, nəyin yanına çatar? 9 addım geri sayaraq, baxaq, maşın nəyin yanına çatacaq? Saysaq, görərik ki, maşın binanın yanına çatır. İndi isə misalını yazaq. 10-dan başlayaraq, 9 vahid geri. Misalımız olacaq. 10 çıxılsın 9. 9 vahid geri sayanda nəyin yanına çatdıq? Binanın. Bina isə 1 ədədinin üzərindədir. Deməli, cavab 1-ə bərabərdir. İş dəftəri səhifə 61-də olan bir neçə tapşırığa da nəzər yetirək. Tapşırıq 4. Fərqi tap. Çıxma əməlini ədəd oxunda təsvir et. Misallara keçməmişdən öncə gəlin ədəd oxunun üzərində olan boşluqları tamamlayaq. Ədədləri yazdıqdan sonra misallara keçək. A bəndindəki fərqi tapmağa çalışaq. 10 çıxılsın 1. Öyrəndiyimiz qaydanı xatırlayırıq. Öyrəndik ki, biz çıxmada əvvəlcə azalanı ədəd oxunun üzərində qeyd etməli, daha sonra çıxılanın sayı qədər geri addım atmalıyıq. 10 ədədini qeyd edirik və çıxılanın sayı qədər geri sayırıq. Yəni, 1 vahid. Neçənin üzərinə çatdıq? 9-un, deməli fərq 9-a bərabərdir. B bəndinə baxırıq, 8 çıxılsın 3. Əvvəlcə azalanı, yəni 8-i qeyd edirik ədəd oxunun üzərində. İndi isə çıxılanın sayı qədər, yəni 3 addım geri sayırıq. 1, 2, 3. Neçənin üzərinə çatdıq? 5-in, deməli fərq 5-ə bərabərdir. C bəndinə baxırıq, 4 çıxılsın 2 fərqini tapmalıyıq. Yenidən azalananı qeyd edirik. İndi isə çıxılanın sayı qədər geri sayırıq. 1, 2. 2-nin üzərinə çatdıq. Deməli, 4 çıxılsın 2 misalında fərq 2-yə bərabərdir. Sonuncu bəndə baxırıq, 1 çıxılsın 1. Ədəd oxunun üzərində yenə. 1 ədədini qeyd edirik və çıxılanın sayı qədər, yəni 1 addım geri sayırıq. 1 və 0-ın üzərinə çatdıq. Deməli, fərq elə 0-dır. Tapşırıq 5. Ramin oyuncaqları qutuya yığarkən bir neçəsi yaddan çıxdı. O oyuncaqları yığmaq üçün daşların üstü ilə geri addımlamalıdır.
Daşların nömrələri geri saymaqla suallara cavab ver. Hər suala cavab verdikdən sonra uyğun misalı yaz. Təlimata uyğun olaraq əvvəlcə gəlin daşları nömrələyək. Daşları nömrələdikdən sonra bizə verilən suallara diqqətlə baxacağıq. Əvvəlcə suallara geri saymaqla cavab verəcəyik, daha sonra isə uyğun misalı yazmağa çalışacağıq. Gəlin keçək suallara. Ramin maşının yanına çatmaq üçün neçə addım geri qayıtmalıdır? Təsvirə baxırıq, Ramin 10 nömrəli daşın üzərindədir. Maşına qayıtmaq üçün o neçə addım geri qayıtmalıdır? Maşın 8-ci daşın üzərindədir. Gəlin, Raminin durduğu 10-cu daşdan 8-ci daşa qədər olan addımları sayaq. 1, 2. İndi isə misalı yazmağa çalışaq. Ramin 10-cu daşın üzərindədir. Maşın isə 8-ci daşın. Addımların sayını tapmaq üçün misalımız necə olar? Doğrudur. 10 çıxılsın, 8 bərabərdir 2-yə. Deməli, Ramin 2 addım geri qayıtmalıdır. Ramin ayının yanına çatmaq üçün daha neçə addım getməlidir? Ramin maşını götürdü və 8 nömrəli daşın üzərindədir. İndi isə ayını götürmək üçün o neçə addım geri atmalıdır? Təsvirə baxsaq görərik ki, ayı 5 nömrəli daşın üzərindədir. Geri addımları sayaq 1, 2 və 3. İndi isə misalını düşünək. 8 nömrəli daşdan 5 nömrəli daşa gəlmək üçün Ramin neçə addım atmalıdır? Misalımız necə olar? Doğrudur. 8 çıxılsın 5 bərabərdir. Addımların sayına baxırıq. 3-ə. Deməli, Ramin 3 addım geri saymalıdır. Sonuncu tapşırıqda Ramin topu götürmək üçün əlavə neçə addım getməlidir? Hal-hazırda Ramin ayını götürdü və ayının dayandığı daşın üzərindədir, yəni 5 nömrəli daşın. İndi isə topu götürmək üçün, yəni 1 nömrəli daşın üzərinə gəlmək üçün neçə addım atmalıdır? Gəlin addımlarımızı təsvir edək və sayaq və görərik ki, Ramin 4 addım geri saymalıdır. İndi isə misalı düşünək, 5-ci daşdan 1-ci daşa gəlmək üçün neçə addım atmalıyıq? Misalımız necə olar? Doğrudur. 5-dən birini çıxaq. Fərq 4-ə bərabərdir. Deməli, Ramin 4 addım atmalıdır. Dostlar, bugünkü riyaziyyat dərsimizdə biz sizinlə ötən dəfə öyrəndiyimiz ədəd oxu üzərində geri saymaqla fərqi tapmağa aid bir neçə tapşırıq yerinə yetirdik və bununla da öz bilik və bacarıqlarımızı bir qədər də möhkəmləndirdik. Özümüzü və yaxınlarımızı virusdan qorumaq üçün sadə davranış qaydalarına düzgün əməl etməyi unutmayaq. Bütün bu məlumatları da öz yoldaşlarımızla bölüşək. Ara məsafəsi gözləyək, gigiyena qaydalarına əməl edək, əlimizi üzümüzə, gözümüzə toxundurmayaq. Maska taxmağı da unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam, əziz uşaqlar. Bugünkü dərsimiz bayram şənliyidir. Əziz uşaqlar, bayramda biz nə edirik? Bayram günlərini biz necə qarşılayırıq? Bəli, şən əhval-ruhiyyə ilə. Qarşıdan yeni il bayramı gəlir. 31 dekabr həm yeni ildir, həm də azərbaycanlıların həmrəylik günüdür. Bu bayramlar münasibəti ilə sizi əvvəlcədən təbrik edirəm. Bu günləri biz sizinlə bayram şənliyi keçirdəcəyik. Mahnılar oxuyacaq və rəqslər edəcəyik. Gəlin, sizinlə dərsliyimizə nəzər salaq. Burada cırtdan uşaqlarla birlikdə yallı gedir. Gəlin, biz də sizinlə yallı rəqsini izləyək.
Əziz uşaqlar, indi də gəlin görək, Melodiya bizə nə demək istəyir? Salam, əziz uşaqlar. Bugünləri sizin qonağınıza Şaxta Baba gəlib. Şaxta Baba bizim görüşümüzə rəqslərlə, mahnılarla gəlmişdir. Gəlin sizinlə Qartopu mahnısını öyrənək. Qartopu mahnısını bəstəkar Səid Rüstamov bəstələmişdir. Sözləri isə şair Mirmehdi Seyidzadənindir. Qartopu mahnısının iki bəndi, bir nəqarəti vardır. Qartopu mahnısı şən xarakterlidir. Gəlin sizinlə Qartopu mahnısını öyrənək. Bəndi biz bir dəfə təkrar edirik. Dağlar qoyu bağ appaq, yerlər olu bağ appaq, ağ don geyib düzənlə, Qarabağa, Qarabağ. Nəqarətdə isə birinci və ikinci sətri iki dəfə təkrarlamalıyıq. Üçüncü, dördüncü sətri də iki dəfə təkrarlamalıyıq. Gəlin nəqarəti öyrənək. Hamımızın var topu, atsın uşaqlar topu. Hamımızın var topu, atsın uşaqlar topu. Gəlin bu meydançada biz oynayaq qar topu. Gəlin bu meydançada biz oynayaq qar topu. Gəlin də ikinci bəndi öyrənək. Doğubdu göydə ulduz, çaylar bağlayıbdır buz. Bahar kimi qışda da səfalıdır yurdumuz. İkinci bənddən sonra nəqarət bir dəfə də təkrar olunur. Hamımızın var topu, atsın uşaqlar topu. Hamımızın var topu, atsın uşaqlar topu. Gəlin bu meydançada biz oynayaq qar topu. Gəlin bu meydançada biz oynayaq qar topu. Əziz uşaqlar, indi isə gəlin sizinlə müşayiət ilə bu mahnını oxuyaq. Bəndlər arasında rəqs etməyi unutmayın. Əziz uşaqlar, indi isə gəlin sizinlə rəqs edək. Bugünləri biz sizinlə brilliant rəqsini rəqs edəcəyik. Hazırsınızmı? Əziz uşaqlar, bununla da dərsimiz bitdi. Özünüzü və ailənizi qorumağı unutmayın. Əllərinizi tez-tez sabunla yuyun. Ara məsafəsi saxlayın. Sağ olun, hələlik.